Vardı hanım, siz bu Fazil Bey'in hayat yoldaşısınız, düzdür mü? Bəli, bəli, bəli. Bu kişi gəlir bizə müraciət edib, deyir İlgiz Bey, xahiş edirəm, mənə kömək edin, qadın məni qoyub çıxıb gedib. Mən səbəbini bilmirəm, səbəbi nədir və əgər mənlə yaşamaq istəmirsə, mən konkret desin, yaşamaq istəyir ya yox, mən işimi bilim. Buyurun. Buyurun, sən qadın alım. 66 yaşım var, 45 il ondan ömür sürmüşəm. Bəli. Ev kimsəm, ötək kimsəm, şərait qurmuşam. Bəli. Mən evdən baş götürüb getməyə. Bəli. Başa düşdüm. İndi nədir? Neyinir ki, bu siz daha bu ilə yaşamaq istəmirsiniz? O belə sözlər ağzıma sür, dədəmə sür, anama sür. Söyüşlər sür. Mən bu yaşda lazımdır, mənə mən evdən dəyən hələ. Dəyən daha, sən dəyən. Biz onu eşidirik. Qorx hanımı eşidirik, görək hanım nə deyir. Deyir, söhür. Ağzıma söhür, dədəmə söhür. Təqqir edir deyir məni, söhüşlər söhür. Bəli, bəli. İçki alicəçisidir, içki. Bəli, içki. Hər gün yox. Ağlı başında, içir ağlı başında olmur, eləmi? Bəli, bəli. Hə, başa düşdüm, anladım. İndi yaxşı... Lazımdır, bu yaşında mən gəl kimisə qoltuğuna qıstıram. Təksizə yox, elə heç kimə lazım deyil. Elə adam kimə lazımdır. İndi mən sizdən soruşum. Siz boşanmaq istəyirsiniz? Bəli, bəli. Və harada yaşayacaqsınız? Mən... Qızın yanında qalacaqsınız? Bəli, bəli, qızımın yanında qalacaqım. Verəcəm nə lazımdır, onun payı, onun mənim payımda mən. Nə düşəcək? Məhkəmə bölsün. Məhkəmə bölsün deyir evi, böləcəm deyir mülkü. Bölsün, nə var bölsün. Aç kulağınızı değiştir. Niye o düştü ama kişi evi, evinde günahı var. İkinci aylandı, hemen ben birinci ay hayatım püçeledi. Bilin onu niye ne değilsen ki onu? Sen ikinci aylandı. Yani. Yok. Yok yok. Bunun birinci ailesi, kadın iki defa. İddia edilir ki güya ki ikinci ailesi. Ha, on ikinci birinci ailesinden uşağı var. Hey. Yok. Bir de o niye dedin ki sen ikinci ay, ne alakası var ki? 45 yıl bundan evvel. Yok, ne alakası var onun? Ben işçi düşünü diyorum. Necə? Mənə eşidin Ölgiz müəllim. İndi siz bir dəqiqə, siz gələ bilərsiniz sabah bizim yanımıza. Xeyr, xeyr, mən studiya gəlməyəcəm, xeyr. Yok, studiya yok, mənim yanıma gəlin, biz burada danışaq, söhbət edək. Yok, mən gəlməyəcəm, mən heç araya çıxmayacağım.